Müdafiə Nazirliyinin daha bir sabiq vəzifəli şəxsi saxlanılıb. Qafqazinfo'nun məlumatına görə, Nazirliyin Mənzil İstismar İdarəsinin sabiq rəisi Fikrət Mirzəyev dünən keçirilən əməliyyatla tutulub. O, xüsusi külli miqdarda mənimsəmədə təqsirləndirilir. Fikrət Mirzəyevə qarşı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Polkovnik Fikrət Mirzəyev 2020-ci ilin iyununda Nazirlikdəki vəzifəsindən çıxarılıb. Xatırladaq ki, son günlər Dövlət Təhlükəsizliyi Xidməti Müdafiə Nazirliyində baş verən yeyintilərlə bağlı yüksək vəzifə tutmuş şəxslərin həbsi ilə nəticələnən əməliyyatlar keçirib.